mən özüm də kasbam, milyonçu balası deyiləm, yaxşı. Ondan niyə görə sən paxlavanı kasımın qabağında yeyib deyirsən ki, sən niyə yemirsən, imkanın yoxdur. Bu nə? Mən deyirəm ki, sən paxlavanı yeyə, uşağın gözünün içinə baxıb deyirsən, sən niyə yeməmsən, imkanın yoxdur. Sonra deyirsən ki, sən mənim paxlavamın qozunu yeyə bilərsən. O nə deməkdir? Bunu mən sənə bu sualı verirəm. Sən bunu necə başa düşərsən? Öz cahillığını, öz mənliğini. Necə yaxşı eləmişəm? Düz eləmişəm. Kasımın haqqına girsin. Allah yaxşı eləmişəm. Allah səni elə bir vəziyyətə salar ki, burada işləmir. ondan pis günə qalarsan. Amma mən niyə soruşuram? Sənə maraqlıdır, mənə yox. Maraqlı olan sənsin, Mən öz etdiyim əməli bilirəm, ha kişinin oğlu. Mən öz etdiyim əməli bilirəm ki, mən o uşağı... Onun bunun hinnə nə deyirəm, eşidirsən mən, onun bunun hinninə baxan öz hinni yadımçıq qalır. Durub mən burada bayram kimi beləsin. Hinsizdə olur ki, hinsizdə olur. Bizdə insan kasıba sual verir bir Azərbaycan vətəndaşına. Deyir ki, bayram günü paxlava yemisən, qaqaş deyir, yox, yeməmişəm, imkan yoxdur. Bu da qayda imkanın yoxdur. O da deyir, yoxdur, yeməmişəm. Bu da qayda ona bilsən nədir? Deyir, paxlavamın qozun yeyirsən.